Bəli, trener. İnşallah gələn ay yarışda narahat olmayın, hazırlaşıram. Hər şey qaydasındadır. Bəli, bəli, məşqə gələcəm. Oldu trener, sağ ol. Təbrik edirəm, çempiyon olmuşsan, bayramda zirvəyə qalxmışsan. Bu qaraşın da halı yoxdur, bunun adından çox sağ ol eləyirəm. Ə, tümsük, siz vaxtı ikən mənə elə eləməsəydiniz, mən indi bas sizin yanınızda oturmuşdum, bugündəydim. Ona görə sizə çox sağ ol deyirəm, mən sizə çox sağ ol deyirəm, sağ olun. Sağ olun.